Azərbaycan xalqı, bu videonu diqqətlə izləyin bir dənə. Baxın, görürsünüzmü? Qadın İlham Əliyevin, bax, kortezi gedir, 40-50 sayı hesabı yoxdur. İlham Əliyevin kortezi gedir. Qadın yolu bağlayıb İlham Əliyevə söz demək istəyir. Axı, vətəndaşdır İlham Əliyev. Ha, buna şütür keçirir, toz, duman. Bax, İlham Əliyev, sən bir Azərbaycan anasından, bir Azərbaycan xanımından qorxacaq qədər acizsən, İlham Əliyev. Gəncəyə gedir, ha, İlham Əliyev. Gəncəyə niyə belə kolonlarla gedir? Sual verə bilərsiniz, ha? İlham Əliyev, baxın, Gəncəyə gedir kolonlarla, ne? Maşınların sayı hesabı bilinmir. Niyə görədir Azərbaycan xalqı? Çünki Yunis Səfərov unutmayıb da, Yunis Səfərovlar var hələ, Gəncədə hələ nə qədər Yunis Səfərovlar var. Bax, hələ o qadını polis aparır, həbs eləyir, ha, sonradan. Baxın, ay millət, o deyir, itə sual verirsən, itə sual verirlər, deyirlər, niyə hürürsən, deyir, qorxuduram. Deyir, bəh, niyə quyruğunu buluyursan, deyir, çünki özüm qorxuram. İlham Əliyev hakimiyyəti, ay millət, bax, budur. İt kimi qorxurlar, küçük kimi qorxurlar. And olsun Allaha deyirəm, bu xalqın birliyindən, bu xalqın üsyana qalxmasından bu hakimiyyət it kimi qorxur. Ona görə İlham Əliyev, baxın, hara gedirsə, özünlə bir eşalon maşın şey aparır, ha, görürsünüzmü? Hətta onların üstündə radar, navigasiya, nə bilim, nələr var ya o maşının. Hələ kənardan snayper zar, götünün qorxusuna. Əbə, səni xalq seçmişdi İlham Əliyev. Hə? Niyə xarici prezidentlər ki, məsələn, İsveçrənin prezidenti mən gözümlə görmüşəm ki, adam əlində çörəklə avtobusa mindi, getdi evinə. Sən niyə belə deyirsən İlham Əliyev? 45-50 dənə maşın korteci. Sən gedirsən, hə, İlham Əliyev? Bəs sən xalq səni sevirdi, bəs sən dəmir yumruq edin. Hə? Bu nəyin qorxusudur belə? Çünki Gəncədə hələ Yunis Səfərovlar var, hə? Bir gün çıxar, bir gün çıxar. Sənin özünə belə tık. Hə? İlham Əliyev. Yəni Azərbaycan xalqı, bax, bu xalqı bu zülüm verən, xalqı adam yerinə qoymayan, saymayan, Azərbaycan xanımını saymayan bir şərəfsiz prezidenti devirməyən artıq vaxtı gəlib çatıb. Bu ölkədə uşaq pulu vermirlər. Zülüm zillətdən böyütdünüz balanızı aparır, öldürür, orqanlarını çıxarır, atır üstünə. Ay, nə bilim, daha nələr eləyir, rəssə, şəhid anasını döyür, şəhid anasını döyən polisə haqq qazandıran belə bir şərəfsiz prezident kimə lazımdır axı, hə? Qarabağ alındı, Qarabağ alındı deyir. Ancaq İlham Əliyev və ailəsi, ərəblər gedir ora. Sən gedib turistik viza ilə gedirsən ora. Ay, hansı bir dərddən danışım. Neft qaz ölkəsində qazı, işığı sənə limitlə soxuşduran bir prezident. Sənin nəyinə lazımdır axı? Bir cavab ver mənə görüm. Ay, xalqı Azərbaycan öz vətəndaşını saymır, şütür, tozluyur, keçir. Belə prezident nəyinə lazımdır sənin? Ay, bədbaxt vətəndaş.